Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində daha bir inklüziv tamaşanın təqdimatı olub. Əsad Teatrının hazırladığı Axtarış səhnə əsərinin quruluşçu rejissoru, Əsad Teatrının təsisçisi və rəhbəri Nihat Qulamzadədir. Bir avuç torpaqdan, bir içim sudan ötürü savaşlar gelir. İllərdir burunun və suyun üzərində səyahat eləmişəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Azərbaycanın ilk inklüziv teatrı Əsad Teatrının hazırladığı Axtarış tamaşasının premyerası keçirilib. Tədbirdə hökumət rəsmiləri, millət vəkilləri, incəsənət xadimləri iştirak ediblər. Qonaqlar əvvəlcə mərkəzin təlimçi və benefisiarlarının əl işləri ilə tanış olublar. Tamaşadan öncə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Anar Əliyev Əsad Teatrının kollektivini yeni yaradıcılıq uğurları münasibəti ilə təbrik edib. Nazir hazırlanan yeni tamaşanın bir sənət hadisəsi olmaqla yanaşı, cəmiyyətdə sosial bərabərlik, inklüzivlik və mənəvi dəyərlər naminə atılan mühüm addımların parlaq nümunəsi olduğunu diqqətə çatdırıb. O bildirib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə sosial ədalətə, inklüzivliyə və hər bir fərdin potensialının reallaşdırılmasına yönəlmiş geniş miqyaslı proqramlar həyata keçirilir. Eyni zamanda Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın mədəniyyətə və həssas əhali qruplarına göstərdiyi diqqət və qayğı bu sahənin inkişafında mühüm rola malikdir. Onun təşəbbüsü ilə 4 il əvvəl yaradılan Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi də həssas qruplardan olan şəxslərin yaradıcı potensialının təkmilləşməsinə, inklüziv inkişafa önəmli dəstək verir. Bu tamaşa Azərbaycanda ilk dəfə hibrid üslubda hazırlanmışdır. Bu o deməkdir ki, bir tamaşada iki müxtəlif əsərlər, səhnə belə deyim, təcəssümünü görürlər. Bu da böyük mütəfəkkir Fəridəddin Əttarın Quşların Dili əsəri və ekzistensiya fəlsəfəsinin öncülərindən olan Albert Camus'un Anlaşılmazlıq faciəsidir ki, burada qəhrəmanlar və ümumi hekayənin xətti, həqiqəti axtaranlar və varlığın mənasını sorğulayan insanların yoludur, çıxdıqları yol və axtardıqları belə deyim də həqiqət axtarışıdır ki, yalnız sonda hər iki hekayə birləşərək vahid ideya ətrafında birləşir. Hal-hazırda bu tamaşamızın premyerasıdır. Xırda biraz həyəcan var, amma düşünürəm ki, həmişəki kimi əla, süper olacaq ki, ilk tamaşamız deyil. Obrazım quş obrazıdır, amma bu belə deyim də epik fəlsəfə olduğu üçün burada standart quşlardan söhbət getmir. Tamaşa maraqlıdır, düşünürəm əla olacaq. Camus'un qəhrəmanı olaraq Martanı canlandırıram. Əttarın əsərində isə Tovuz quşunu canlandırıram. Çox həyəcanlıdır. Ümumiyyətlə, aktyor kimi ilk dəfədir belə bir təcrübə eləyirəm ki, səhnədə eyni anda iki əsəri, səhnə əsərini canlandırıram və bu çox maraqlı, çox gözəl bir təcrübədir. Hər birimizə uğurlar arzulayıram. Böyük mütəfəkkir Fəridəddin Əttarın Quşların Dili və Albert Camus'un Anlaşılmazlıq əsərləri əsasında hazırlanan fərqli dövrlərdə yaşayıb yaradan iki müəllifin bir-birinə zid fəlsəfi düşüncələrinin səhnə qarşılaşması olan Axtarış tamaşaçılar tərəfindən böyük maraqla qarşılanıb. Bu xarabalıqda əzab çəksəm də buradan ayrıla bilmirəm. Çünki xəzinə sevgisi xarabalıqdadır. Əgər bir gün əlimə xəzinə keçsə, bu pərişan qəlbim qəmdən sevinç tapacaq. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiarları və əməkdaşlarının da rol aldığı Axtarış tamaşasının quruluşçu rejissoru, Əsad Teatrının təsisçisi və rəhbəri Nihat Qulamzadə, prodüseri Nicat Qulam, ikinci rejissoru Səmaya Ağayarova, işıq rəssamı Binyamin Sayılov, geyim tərtibatçısı Nübar Hüseynova, səhnə tərtibatçısı Tamerlan Abdullayev, multimedia meneceri Famil Mahmudbəylidir. Yaradıcı heyətə əlilliyi olan və olmayan peşəkar aktyorlar cəlb edilib. Əsas rolları isə xalq artisti Mehriban Zəki, Səmaya Ağayarova, Elşən Əskərov, Elsəvər Rəhimov, Lalə Süleymanova, Elvin Mirzəyev, Aydan Ağazadə, Fərid İsmailov, Gülnar Əlfidatlı, Səadət Abbasova, Sərxan Nəcib və Bəhram Rəhimli ifa edir. Təkliyi sizi sıxır. Görünür, sizi xəbərdar eləməliyəm. Siz burada yalnız müştərisiniz. Sizi maraqlandırmamalı ki, təkliyi bizi sıxırmı? Siz bizi təngə gətirirsiniz-mi? Sizin qanuni müştəri hüquqlarınız var. Bundan artığına can atmayın. Qeyd edək ki, Əsad Teatrı son illər
Göyquş, And, Qonşu, Hamlet, Nəsimi ilinə həsr olunan Antiprizə və yeni təqdim olunan Axtarış kimi səhnə əsərlərini ərsəyə gətirib.